Ben ise istedim ondan başlayayım ki, bugün səhər tezdenle bilmirəm ne baş verir ölkədə. Əvvəl Zeynalı ilə bağlı dayanmadan mənə müxtəlif rakuşlardan, müxtəlif ölkələrdən mesajlar gəlməyə başladı. Sanki əvvəl Zeynalı haqqında məndə mənfi fikir formalaşdırmağa çalışdılar. Mən bu prosesi gördüm dərhal. Kimisindən birə aylarla mənə yazmayan, illərlə mənə yazmayan və yaxud da telefonumda nömrəsi ilk dəfə peyda olan adamlar haqqın adından ay sən Əvəz bəydən ehtiyatlı ol, Əvəz bəydən nə bilim belədir, elədir. Əvəz bəyin əleyhinə söhbət Əvəz Zeynalıdan gedir Xural TV-nin aparıcısı. Əvəz Zeynalı haqqında müxtəlif fikirlər səslənməyə başladılar. Və bu sistem halını aldı. Bu deyəmədən 3-4 saat davam elədi. Mən oturdum, fikirləşdim. Nə baş verir birdən-birə, nə olub? Mən şübhələndim ki, yəqin Əvəz bəy nəsə danışıbdır. Ona görə bu şeylər mənə deyirlər. Təbii ki, mən Əvəz Zeynalının haqqında heç bir vaxt mənfi fikir düşməmişəm ki, o güya bizim əleyhimizə nəsə danışa bilər deyib vəsairə. Amma düzü vaxtım yoxdur. Mən dərhal üzr istəyirəm öylərimizdən. Qoşqarda oğluma dedim ki, belə bir şey yazılır mənə deyənmadan. Nə olub belə xəbərin yoxdur. Azərbaycanda nə baş verib? Dedi, bir dəqiqə araşdırıb deyərəm. Və mənə Əvəz Zeynalının bir çıxışını atdı. Mən Əvəz bəyin o çıxışına qulaq asandan sonra söhbətin nədən getdiyini bildim. Dostlar, əziz vətənlər, bilməyənlər bilsin, Əvəz Zeynalı hələ Türkiyədə oxuyanda tələbə ikən onun vətənpərvərliyi haqqında məndə kifayət qədər məlumat var idi. Əvəz Zeynalı biz o iri buynuzlu məmurların övladlarının fərqli olaraq xaricdə oxuyanda vaxtını, qazancını, stipendiyasını, nə bilim o tələbəyə ki pul verirlər onu. Deyəsən Azərbaycan idi belə bir adlı bir dərgi buraxmağa sərf edirdi. Azərbaycanı o zaman Türkiyə ictimaiyyətinə tanıdırdı. Azərbaycanın tarixini təbliğ edirdi və Türkiyə-Azərbaycan arasında dostluğun möhkəmlənməsinə çalışırdı. Və günlərin bir günü, onda gəldim mənim yanıma, onda Hürriyyət qəzetində mən otururdum. İndi Azərbaycan Demokrat Partiyasının mənzil qərargahının birinci mərtəbəsi mənə məxsus idi, Hürriyyət qəzetinə. Gəldi o mənim yanıma, məndən kömək istədi. Ki o jurnalın heç olmasa bir nömrəsinin pulunu mən verim. Mən nəsə elədim, qədim, yəni ki, nəsə elədim o zaman. Və Əvəz bəy öz fəaliyyətini davam etdirdi. Mən Əvəz bəyin, yəni uşaqlıqdan deməyim, tələbə vaxtından fəaliyyətini izləyirəm və bütün həyatı, şuur həyatı mənim gözümün qabağında keçib. Dostlar, özünüzü boş yerə yormayın. Qətiyyən. Mənim fikrimi heç kəs məndə real fakt olmadan dəyişdirə bilməz. Əvəz Zeynalının kimliyi mənə məlumdur. Mən Əvəz Zeynalının hansı mühitdə fəaliyyət göstərdiyini gözəl bilirəm. Mən Əvəz Zeynalının hansı şərtlər daxilində çalışdığını da gözəl bilirəm. Mən Əvəz bəyin ailəsi ilə də bağlı məlumatım var. Vaxtilə həyat yoldaşı qızım olsun, bizim Hürriyyətdə çalışıb. Yəni mən Əvəz bəyin özünün də, ailəsinin də əxlaqına, milli heysiyyətinə, vətənpərvərliyinə bələdəm. Özünüzü yorub, mən də Əvəz bəy haqqında mənfi fikir formalaşdırmağa çalışmayın. Əvəz bəy olduğu siyasi şərtlər daxilində Azərbaycanda xalqına xidmət edən bir nömrəli jurnalistdir mənim üçün. Sabah hətta Əvəz Zeynalı dönüb bir çoxları kimi mənim əleyhimə fəaliyyət göstərəcəksə, hətta o halda belə mənim Əvəz bəy olan hörmətim qətiyyən azalmayacaq. Mən belə hesab edəcəm ki, Əvəz Zeynalı bu mənim əleyhimə bu fəaliyyəti bir göstərilməkdə görünür, çox qorxulu bir təhlükə altındadır və yaxud da daha xalqa, daha yaxşı xidmət göstərmək üçün müvəqqəti olaraq mənim əleyhimə bu iş aparır. Özünüzü boş yerə yormayın. Əslən vətənlər, dəyərli dostlar, bəyənin, paylaşın. İndi mən sizə göstərəcəyim ki, Əvəz Zeynallının haqqında mənə bugün səhər tezdəndən nəyə görə bu adamlar deyəmədən yazırlar. Sağ olsunlar, yenə heç olmasa yazdılar. Mən bildim ki, söhbət nədən gedir. Mən indi Əvəz bəyin o dünən deyəsən edib o çıxışı 31 dekabrda o çıxışı mən sizə təqdim edəcəyəm. Siz biləcəksiniz ki, söhbət nədən gedir.
Nəyə görə çalışırlar ki, əvəz Zeynalı ilə mənim arama nəsə bir təfriqə salsınlar? Bir şey biləsiniz, əzizim vətənlər. Mənim yaşım o vaxtı deyil ki, kimsə mənim tanıdığım, hörmət elədiyim bir adamla mənim arama girə bilsin. Bir sözü demişəm, dəfələrlə demişəm və indi də təkrar etməkdə fayda görürəm. Və istəyirəm ki, mənim deyəcəyim bu sözü hər biriniz qulaqlarınızda sırğa edib saxlayasınız. Əgər iki adamın, iki dostun, iki ziyalının arasını üçüncü bir adam bura bilirsə, bu üçüncü adamın qabiliyyətindən, savadından, gücündən xəbər vermir qətiyyən. Tam əksinə. Bu, həmin arası deyən iki adamın ya ikisinin də axmaqlığından ya da birinin 100% axmaqlığından ilə gəlir. Təkrar edirəm. İki adamın arasını üçüncü adam vurursa, o üçüncü adamın qabiliyyətindən yox, o iki adamın ya ikisinin də axmaq olmasından ya da birinin 100% axmaq olmasından xəbər verir. Sonra bunun nə demək olduğunu özünüz boş vaxtlarınızda düşünərsiniz. İndi diqqət ekrana, mən çox xahiş edirəm, Əvəz Zeynallı dünən nə danışıb, niyə danışıb bu şeyləri, nə üçün danışıb və nəyə görə məndə bu adamlar Əvəz Zeynallı barədə mənfi fikirlər formalaşdırmaq üçün dəridən qabıqdan çıxırlar. Mən üçün çox maraqlıdır, görəsən Kanadada, Vladivostokda, Piterdə, Bakının Maşdağa qəsəbəsində, Naxçıvanda, Almaniyada, Fransada, Belgiyada və burada Londonda oturan adamları nə birləşdirir? Bu adamlar necə olur ki, birdən-birə, eyni gündə, eyni tezlərindən mənə mesajlar göndərirlər və bir adam haqqında, Əvəz Zeynalı haqqında. Əvəz bəy nə deyir? Diqqət ekrana. Və həmin bu media məsələsində həmin o tərtər hadisələri və digər hadisələri deyirəm axı, tərtər hadisələrini də bu internet mediası çıxartdı. O Pandora sənətlərini də bu internet mediası çıxartdı. O 2000 nəfərin izlənməsini də bu internet mediası çıxartdı. Artıq işdən azad olunan adamların hamısını, hamısı canlı yayınlardadır. Gəlirlər, girirlər, dobra-dobra danışırlar. Azərbaycan xalqı danışmaq öyrənir. Bir az freedomun gücünlə, Azər freedomun gücünlə, bax bu tərtər məsələsi indiki hala gəldi. İndi nə eləyirlər? İndi bu danışan adamların qorxusundan, adamlar nə eləyirlər? Hər tərəfdən təzyiqə başvururlar. Tərtərdən danışmışkən təzə xəbər yazıblar mənə. Təzə xəbər gəlib ki, Azər freedoma çıxanları prokurorluğa çağırıb, hamısına hələ qorxu gəlirlər. Zərər çəkənlər kimi Azər freedoma çıxanlar tanınır. Kimlər çıxıbsa onlar istintaqa cəlb olunub. Deməli, 1767 adamdan söhbət gedir, 2000 adamdan söhbət gedir, 5000 adamdan söhbət gedir, əziz tamaşaçılar. Bu adamlar hələ Azər Freedom'un efirində çıxanları gətirirlər. Başqa da heç bir şey gətirməyiblər. Təbii ki, bu da prezidentə sapataşdır. Mənə yazanlar yazır ki, danışmayanları çağırmırlar. Prezidentə sapataş davam edir. Tərtər hadisələrini araşdıran qrupun tərkibində Qasım Məmmədov adlı bir adam var. Biri bəsdir da bizi. Nədir? Mən çox xahiş edirəm. Bəyənin paylaşın. Bu binanın tərbiyəsi gədələrin nə ilə məşğul olduğunu özünüz gözünüzlə görün. Əvvəl Zeynallıda nə yaxşı mənə yazdılar ya, bu baxdı, qoşqa tapdı bunları. Baxın, nə dostlar. Əvvəl bəy danışır. Bəlkə də işçinin çoxunu görməmişsiniz bu fikirləri. Amma rejimin tərəfində duranlar, Xanlar Vəliyevin əl tulaları, İşləyirlər, iş başındadırlar. Adamlara milyonunu pul bıraxdılar. Əvvəl Zeynallı pis adamıymış səndim. Əvvəl Zeynallı filan kisə işləyir, nə işləyir? Əvvəl Zeynallı'nın işi göz qabağındadır. Mən min dənə söz deyə bilərəm Əvvəz bəy haqqında. Sən min dənə söz deyə bilərsən. Kişinin işi göz qabağındadır. Siz bəyəm bu adamda, məndə bu adam haqqında mənfi fikir yarada bilərsinizmi? Uşağım mən, nəyəm mən? Əvvəz uşaqdır, anlamadım. Dostlar, onlar niyə bunu edirlər? Çünki bu metodu uzun illərdir sınayıblar, 30 ildir. Və bugün də sınayırlar. Gözünün qabağında baş verir bir çox hadisələr. Və nəticəsi var. Niyə? Çünki biz siyasi xalq deyilik. Biz mariflənməmişik. Biz cəhalət bataqlığında batırıq. İnanın mənə, and olsun Allaha. Mən bəzi əsker və zabitlərimizin çıxışlarını görəndə, mən başa düşdüm ki, siz əziyyət çəkirsiniz. Siz xəcalət çəkirsiniz. Siz narahat olursa, bu niyə belə danışır axı? Bu nə danışdı, bu nə təfəkkürdür, bu nə düşüncədir belə? Adam elə gəlir ki, biz xəstə millətik. Bizim millətimiz onormaldır sanki. Baxırsan, zabit, əsker danışır,
Məntiqə yoxdur, heç nə danışmadan dəli də elə bil. Adam baxırsan belə deyib budur bu. Budur mənim vətənimi qoruyan. Onu görəndə Hikmət Həsənov adamın yazığı gəlir. Nəsəsi mənə yazıbdı ki, kişi, sən nə edirsən bu adamlara görə sən özünü pis edirsən Xanlar Vəliyevlə, Hikmətlə. Budur cəmiyyətdə bunu aşırırlar. Hə, Əvəz Zeynalı nəsə deyibdi, ona görə dərhal düşüb o gün səhər tezdə mənim üstümə ki, Əvəzlə bağlı məndə fikir olmalı araşdırsınlar. Çox xahiş edirəm. Bəyənin paylaşın. Kanala abunə olun mütləq. Çünki siz Azərfridim kanaldan eşitdiklərinizi heç bir kanaldan eşidə bilməyəcəksiniz. Eşitməyəcəksiniz. Ona görə yox ki, mən hamıdan ağlayıram, qətiyyən. Ona görə yox ki, İlham Aslanoğlu cəsarətlidir, iman əhlidir, Allah rızasını həyatın qoyub riskə. Yox! Sadəcə ona görə ki, bir çoxları mənim olduğum indişi mühitdə deyil. Bəziləri İlham Aslanoğlu kimi, mənim kimi hər şey gözaltına alıb haqq uğrunda Həzrət Hüseyin yolundan getmir, başa düşün və bilin. Kərbala yolu demirəm, ha, Həzrət Hüseyin yolu. İslam yolu, Allah yolu, Peyğəmbər yolu. Diqqətlə izləyin, amma abunə olmalı yaddan çıxartmayın. Demişdik ki, o əgər siyasi məhbusların ayağının altını qazandısa, o adamlar saxta işlərlə məşğul olubarsa, deməli o adamlardan bir şey gözləməyə dəyməz. Düzdürmü? Elə mi deyirdik? Baxın, Qasım Məmmədov kimdir? Qasım Məmmədov Nida işinin müstəntiqidir, əziz tamaşaçılar. Nida işinin müstəntiqidir. Deməli, Nida işində müstəntiq. Hilal Məmmədovun işində bu adam var, müstəntiq. Rauf Mirqədirovun müstəntiqi. QHT işində müstəntiq. QHT işində. Deməli, bu adam ən azından Nidada, Hilal Məmmədovda, Rauf Mirqədirovda müstəntiq olub. QHT işində də rüşvət alan müstəntiq. Rüşvət aldığı bəlgələnən müstəntiq. Bununla, bu adamlarla tərtər hadisəsi çözülər. Bu adamlarla tərtər hadisəsini həll eləmək olar, əziz tamaşaçılar. Olmaz təbii ki. Bu ölkəni idarə edən olmalıdır insanlar. Bu belə şey ola bilməz, ay qardaş. İşdiniz. İndi başa düşdünüz ki, niyə görə Əvəz Zeynalın əleyhinə mənə deyənmədə mesajlar yazdı. Başa düşdünüz. Budur. Metod budur. Əvəz Zeynalı sənin xalqın dərdin deyir. Sənin sözün deyir. Qurbanla adamın arası vurmaq lazımdır ki, qurban mütlə çıxıb Əvəz Zeynalın haqqında mənfi söz desin. Əvəz bəli insandır, dözünə vaxtsaqa yekə kişi sən, tutamırsan, mənim haqqımda mən bu qədər təhlükəli bir vəziyyətdə həyatımı riskə qoyuram, bu işləri görürəm, sən mənim əleyhimə danışırsan, o bir kəmin desin qurbanın əleyhinə, sonra onun dediyini açsın, mən gördün, biz sənə deyirdik bu belədir, və qızışsın, narayləm qarışsın, tərtər yaddan çıxsın. Dostlar, bir şey bilin, bu gədə-güdə ortada oynayırlar ha, başda Xanlar Vəliyev olmağına, Hikmət olmağına. Zakir Həsənov olmağına, Nəzm Ədin olmağına. Mən gözlə biləm, kimin əli kimin cibindədir. Narahat olmuyor. Heç kəs bizim qarşımız kisə bilməyəcəkdir. Tərtər ədalət gələcək. Tərtər məsələsi tərtər məsələsi deyil. Tərtər məsələsi Azərbaycan məsələsidir. Dövlətçilik məsələsidir. Bu milli məsələdir, onu bilərsiniz. Bu milli məsələdir. Uşaq pulundan tutmuş, qanunsuz tikili evlərin qanunlaşdırılması, rəsmiləşdirilməsinə qədər. İnanın mənə. Doğum evlərindən tutmuş, ali məktəblərə qədər. Bütün problemlərimizin kökündə tərtər durur. Tərtəri törədənlər bu sistem bütövlükdə aşkar olacaqsa, hər şey dəyişəcək Azərbaycanda. Hər şey! Hətta İlham Əliyevin özü belə dəyişəcək. İnanın mənə, and olsun Allah. Dəyişəcək, mütləq dəyişəcək.